Dəyərli Hekayə Qutusu layihəsini izləyən iş adamları, biznesmenlər, əgər siz də öz biznesinizi, öz markanızı milyonlarla insana tanıtmaq istəyirsinizsə, bizə müraciət eləyə bilərsiniz. Milyonlarla, həqiqətən, yəni bu bizim layihəmizə göz gəzdirib bu nəticələri açıq-aşkar görə bilərsiniz. Bilirsiniz necədir? Biz iş adamları ilə ünsiyyətdə oluruq, danışırıq. İnanırsınız, indi bunu iş adamları, bizi izləyən iş adamları üçün çəkirəm. Onlar özləri də bilirlər bunu. Instagrama, digər sosial şəbəkələrə belə deyək də məcburi şəkildə, yəni böyük məbləğlərdə, hər ay böyük məbləğlərdə reklama pul ayırırlar. Bu, bilirsiniz, yəni istənməyən insanların da qarşısına, onu görmək istəməyən insanların qarşısına da çıxa bilər. Amma bizim layihəmizdə iştirak eləyərək siz o biznesinizi, hansı ki bizim layihəmizdə iştirak eləyiblər, onların nümunəsində öz biznesinizi hansı zəhmətlə, hansı keyfiyyətlə ərsəyə gətirmisiniz, onu milyonlarla insana çatdıra bilərsiniz və bu həqiqətən də insanlar tərəfindən çox sevilir. Bunu bizim layihəmizdə iştirak edən qonaqlar həmişə təsdiq eləyiblər, bizdən çox razılıqlarını bildiriblər. O qədər müsbət geri dönüş eləyirlər ki, valla, hətta ikinci dəfə bizim layihəmizdə danışıblar, qonaq olublar. Biz həqiqətən də, yəni bunu şəxsən mən özüm çox böyük diqqətlə yerinə yetirirəm. Bizə müraciət eləyən iş adamlarının hər biri ilə görüşürəm. Onların biznesi ilə yaxından tanış oluram. Yəni real zəhmətlə öz biznesini qurmuş insanlardan müsahibə alırıq, onları sizlə paylaşırıq. Dediyim kimi, əgər siz də öz biznesinizi, markanızı sevərək milyonlarla insana tanıtmaq istəyirsinizsə, bizə müraciət eləyin, biz sizdən müsahibə alaq, gələk sizin biznesinizi çəkək, hansı zəhmətlə, necə əziyyətlə bunu yaratmısınız, qurmusunuz, insanlara göstərək, həm də insanlar sizi tanısınlar, sizin xidmətlərdən, sizin məhsullardan istifadə eləsinlər. Zənginizi, mesajlarınızı gözləyirik, profildə nömrələr qeyd olunub, zəng eləyin, gələk, çəkək. Sağ olun, təşəkkür eləyirəm.